Sizinlə hər zaman olduğu kimi Real TV-nin efirində bizim Barel verilişində görüşürəm. İlin sonuna cəmi 13 gün qalır. Bakıda qar yoxdur, amma soyuqdur. Özü də əməlli başdır. Regionlarımız bu il qışı elə ilk ayındaca əməlli başlığı hiss edirlər. Onu deyim ki, keçə illər idi mülayim qışa öyrəşmişdik. İndi qış necə deyirlər, qapını döymədən gəldi və sərt hava şəraiti şimali Amerikadan tutmuş Cənub Koreyaya qədər özünü göstərməklədir. Dekabrın ilki arasında şimal yarımkürəsində hava temperaturunun normadan ortalama 1.5 dərəcə aşağı olması qeydə alınıb. Bu rəqəmlərlə əslində reallığı təsvir edən bir təsəvvür yaratmaq çətin olur. Məsələn, dünən Cənubi Koreyada bəzi yerlərdə 20 dərəcə şaxta qeydə alınıb. Maye qaz tankerləri növbəyə düzülüblər. Çünki enerjiyə tələbat artır. Təbii ki, bu özünü qiymətlərdə də göstərir. Bu haqda bir qədər sonra daha ətraflı danışacam. Bu həftə Azərbaycan da və ətrafında qazla bağlı bir xeyli maraqlı hadisələr baş verir. Əvvəllər dünya bazarında qazın qiyməti neftdən daha çox bahalaşıb. Soyuq pis şeydir. Yeməyindən, içməyindən qənaət edə bilərsən. Qızınmaq məsələsinə gələndə bəzən mümkünsüz olur. Əsasən də alternativ imkanların olmayanda. Özbəkistan Sovet İttifaqının vaxtı hələ ən qazlı ölkəsi hesab edilirdi. Burada ilk iri qaz yatağını 1953-cü ildə kəşf ediblər. Müstəqillik illərində qaz hasilatının zirvə dövründə isə 69 milyard kubmetr qaz çıxarıb. Elə keçən il qaz hasilatı 60 milyard kubmetr ətrafında olmuşdu. Ancaq ki, dünən Özbəkistanın dövlət başçısı təcili müşavirə keçirib, qışın sərt keçməsi ilə əlaqədar olaraq ixrac üçün nəzərdə tutulmuş qazın azaldılması və gündəlik 7-8 milyon kubmetr həcmlərin daxili istehlakçılara verilməsini tapşırır. Ölkənin daxili tələbatında 20 milyon kubmetrlik bir qaz istehlakı defitsi yaranıb. Bundan öncə Özbəkistan heç zaman daxili bazarda qaz qıtlığı ilə üzləşməmişdi. Yəni bu deməyimin canı ondadır ki, 2020-ci ildə hələ sürprizlərinin təqdimatı davam edir. Təsəvvür etmədiyin bir hadisə bir də görürsən ki, faq qarşısındasan. Elə bizdə də Qarabağın azad edilməsi Arzumuz var idi içəri də. Ancaq vaxt vədəsinin və proqnozu məçhul idi. Şükürlər olsun ki, onu reallaşdıra bildik. Hələlik isə xəbər axınına keçid edək. Görək başa vurduğumuz həftə ərzində neftimiz ətrafında daha hansı yadda qalan xəbərlər gündəmdə olub. 2020-ci ilin yanvar-oktyabr aylarında Azərbaycan 23 milyon 790 tam 0.5 min ton neft ixrac edib ki, bu da 2019-cu ilə müvafiq dövrünün göstəricisindən 8.5% azdır. Hesabat dövründə Azərbaycandan ixrac edilən neftin ümumi dəyəri ötən ilin 10 ayının göstəriciləri ilə müqayisədə 41.2% azaldı. Azərbaycanın ixrac neftindən gələn gəlirlərinin dəyərinin kəskin azalması həm dünya bazarlarında qara qızılın uçlaşması, həm də OPEC+ çərçivəsində ölkədə neft hasilatının azalması faktorları ilə bağlıdır. Azərbaycan və İran arasında Araz çayı üzərində tikilməkdə olan Xudaferin qızqalası və Ordubad marazat layihələri üzrə texniki komissiyaların iclası Naxtəvan'da keçirilib. Əsas müzakirə mövzuları Xudafərin bəndində İran İslam Respublikası tərəfindən görülmüş işlər, sualtında qalan Azərbaycan ərazilərinə dəyən ziyanın dəqiqləşdirilməsi və digər məsələlər olub. Görüşlər çərçivəsində Ordubad suelektrik stansiyasının tikintisi aparılan əraziyə yenidən baxış keçirilib. Görüşlərin davam etdirilməsi planlaşdırılır. 2020-ci ilin yanvar-noyabr aylarında Azərbaycanda neft məhsullarının istehsalı ötən ilə müvafiq dövrünün göstəricisi ilə müqayisədə 1, 1,8% azalıb. Hesabat dövründə benzin istehsalında 2,3% artım müşahidə edilib, ancaq dizel yanacağının istehsalında 1, 1,6% azalma qeydə alınıb. Ən yüksək azalma tempi isə təyyarə yanacağının istehsalında müşahidə edilib, 14,6% Buna isə COVID-19 pandemiyası ilə əlaqədar uçuşların kəskin məhdudlaşdırılması səbəb olur. Beləliklə ili başa vurmaq hərəfəsində şəksiz 21-ci əsrin 1-ci yarısının təmiz enerjisi sayılacaq mavi yanacağımızla bağlı daha bir neçə addım irəliyə addımlamaq imkanı qazandıq. Azərbaycan hökuməti əmindir ki, yaxın 10 on illikdə onun qaz ehtiyatları ona imkan verir ki, hasılatın mütamadli artımından aid olsun. Bu artımın bir qismi yaxın illərdə Avropaya ixrac hesabına gerçəkləşəcək, digər bir hissəsi perspektivli uzaq bazarlar üçün nəzərdə tutulub. Daxili bazarda qazdan əlavə dəyər yaradan istehsal sahələri işə salınıb və perspektivdə yeni obyektlərin tikintisi də planlaşdırılır. Hədəfdə həm də regional bazarlardır. Qaz elə bir enerji daşıyıcısıdır ki, onu nə qədər yaxında reallaşdırmaq imkanın olarsa, əldə edilən qazanç da bir o qədər çox olar. Bu baxımdan bazarda qaza dair nə varsa, hamısı uğrunda mübarizə aparmağa dəyər. Çünki bu sonda rəqabətə davamlı məhsul, ölkələr arası iqtisadi münasibətlərin inkişafı, siyasi əlaqələrdə inam və dost münasibətlərdə olacaq ölkələrin sayının artırılması deməkdir. Dünən Tbilisi-də Gürcüstanın baş naziri səlahiyyətlərini icra edən Giorgi Qaxariyanın Azərbaycan Dövlət Neft Şirkətinin prezidenti Rövinəq Abdullayevin başçılıq etdiyi nümayəndə heyətini qəbul etməsinə də qaz ətrafında qonşuluq əlaqələrinin açdığı yolun prizmasından baxmaq mümkündür. Gürcüstan hökuməti administrasiyasının məlumatına görə, görüşdə Gürcüstan və Azərbaycan arasında dost-qonşuluq münasibətləri və müxtəlif istiqamətlər üzrə tərəfdaşlıq münasibətləri müzakirə olunub. Xüsusi diqqət SOCAR-ın Gürcüstanda həyata keçirdiyi investisiya layihələri və əməkdaşlığın dərinləşməsinə yönəlib. Qeyd olunub ki, Gürcüstanın neft və qaz korporasiyası təbii qaz sahəsində SOCAR şirkəti ilə uğurlu əməkdaşlıq edir. Bunun da daha bir nəticəsi Gürcüstanda sosial təyinatlı təbii qazın qiymətinin sabitləşdirilməsi barədə razılığın əldə olunmasıdır. Gürcüstan hökumətinin tapşırığı ilə ölkənin İqtisadiyyat və Dayanıqlı İnkişaf Nazirliyi, Neft və Qaz Korporasiyası və Azərbaycanın SOCAR şirkəti arasında aparılan danışıqlar zamanı Gürcüstanın 200 milyon kubmetr həcmində sosial təyinatlı qazı güzəşli tariflərlə əldə etməsi barədə razılığa gəlinib. Konşu hökumətin açıqladığı məlumata görə, 2016-cı ildən qüvvədə olan müvafiq müqaviləni Gürcüstanın İqtisadiyyat və Dayanıqlı İnkişaf Naziri vəzifəsini icra edən Natia Turnava, Neft və Qaz Korporasiyasının baş direktoru Giorgi Paxtatsi və Socar prezidenti Rövnəq Abdullayev imzalayıb. Razılaşma nəticəsində Gürcüstan hökuməti əhali üçün təbii qazın qiymətini daha uzun müddət ərzində sabit saxlaya biləcək. Bəs bu sosial qaz nədir? Sosial qaz haqqında Gürcüstanın hər il hökumət tərəfindən təsdiq edilən qaz balansında daha ətraflı məlumat tapmaq mümkündür. Onların qaz, elektrik enerjisi, neft məhsulları üzrə istehlak balansı proqnozlaşdırılır və Azərbaycandan fərqli olaraq bu ictimaiyyətə açıqlanır. Təbii ki, bizdə də eyni prosedur qaydalar mövcuddur. Sadəcə iqtisadiyyat şun açıqlanmır və ümid edək ki, qazımızın ilk həcmləri Avropa bazarına axandan sonra hökumətimiz 2021-ci ildən başlayaraq şəffaflıq yönümündə təşəbbüslərini genişləndirəcək və qazla bağlı bir çox məlumatları əlçatan edəcək. Lap qazı olmayan digər qonşumuz Türkiyədəki kimi Məsələni qərizləşdirməyim. Çünki şəffaflıq elə bir məfhumdur ki, onunla bağlı saatlarla danışmaq olar. Keçək Gürcüstanın sosial qaz məsələsinə ki, bu nə olan bir həcmdir ki, onun 200 milyon kub metri üçün də Sokardan endirim alıblar. Beləliklə sosial qaza əhalinin istehlak etdiyi qaz və bundan əlavə elektrik stansiyalarına verilən qaz həcmləri daxildir. Hökumət ona görə buna belə diqqət yetirir ki, qazın qiymətini müəyyən kateqoriyalar üçün bacardığı qədər tənzimləmək imkanında olsun. Çünki birbaşa vətəndaşların məişətinə, yaşamına təsir edən faktordur. Diqqət yetirək Gürcüstanın qaz balansına. Ölkə 2020-ci ildə ümumilikdə idxal ediləcək qaz həcmini 2 milyard 569,6 milyon kubmetr həcmində müəyyənləşdirib. Onu da keyd etdim ki, Gürcüstanda növbəti il üçün qaz balansı cari ilin sonuna qədər təsdiq edilir. Ancaq bu dəyişməz bir sənəd deyil. İl ərzində hava şəraitindən və iqtisadi vəziyyətdən asılı olaraq ona kadektələr etmək mümkündür. Məsələn, 2020-ci ildə qaz balansı Gürcüstanın İqtisadi İnkişaf Nazirliyi tərəfindən 3 dəfə mövcud vəziyyətdən çıxış edilərək dəyişdirilib. Sonuncu may ayında yenilənmiş varianta görə ölkəyə əsas qaz tədarükçüsü olan Azərbaycandan ixral 2 milyard 347,6 min kubmetr səviyyəsində müəyyənləşdirilib. Daha 200 milyon kubmetr qaz Rusiyadan alınacaq. Azərbaycandan ixral edilən qazın 62%-nin Socard-dan alınması nəzərdə tutulub. Yəni 1 milyard 454,8 milyon kubmetri 38%-i isə Gürcüstan Şahdəniz layihəsi çərçivəsində əldə edəcək 882,7 milyon kubmetrlik Şahdəniz qazına həm Türkiyəyə nəql edilən qaza görə ölkənin 5% həcmində aldığı tranzit qazı, həmçinin Şahdənizdən komersiya qiymətləri ilə alınan qaz daxildir. Qaz balansına görə 2020-ci ildə Gürcüstanda təbii qaz istehlakı 2 milyard 538,3 milyon kubmetr səviyyəsində proqnozlaşdırılır. Bu qazın 65,7%-ni sosial qaz təşkil etməlidir. Əhaliyə qaz tədarükü üçün 1 milyard 80,2 milyon kubmetr və istilik elektrik stansiyalarında elektrik enerjisi istehsalı üçün 588,7 milyon kubmetr, cəmi 1 milyard 668,9 milyon kubmetr. Dövlət müəssəsləri, sənaye obyektləri və kommersiya qurumlarının qaz təminatına isə 869,4 milyon kubmetr həcminin yönəldilməsi nəzərdə tutulur. Həmçinin balans üzrə qazın paylanması zamanı itki 31,3 milyon kubmetr gözlənilir. Necə deyirlər, ictimaiyəşmiş bu balans çox yaxşı bir şeydir. Lap avtomobilin təkərlərinin normativlərə uyğun balanslaşdırılması kimi yolda rahatlığı təmin edən amildir. İndi gələn il üçün hələ Gürcüstanın qaz balansı təsdiq edilməyib, amma onların istehlaki son illər 2.5 milyard kubmetr arasında dəyişir. Bu baxımdan endirimlə alacaqları 200 milyon sosial qaz bu kateqoriya üzrə əhaliyə verilən yanacağın cəmi 1/5-ni təşkil edəcək. Elə isə Gürcüstan nədən belə bu qədər o həcmlərin üzərində Azərbaycanla danışıqlar aparıb? Axı 200 milyon kubmetr hesabına qiymətləri tənzimləmək və əhali üçün artırmaq mümkünsə olacaq mı? Bəli, mümkündür. Çünki Gürcüstanın qazdan gələn və gələcək qazancı Azərbaycan qazı Avropaya nəqlə başlayandan hiss ediləcək qədər artacaq. Hazırda ildə 500 milyon kubmetr ətrafında tranzit qazı əldə edirlər. 2 il sonra isə bu 1 milyard kubmetri də ötəcək. Hələ Şokarın Gürcüstanın üzərindən nəql edəcəyi qaz da yaranacaq axı. Bəli, bəli. Dekabrın 15-də Ankarada Azərbaycan Respublikasının Energetika Nazirliyi ilə Türkiyə Respublikasının Energetika və Təbii Sərvətlər Nazirliyi arasında Naxtşan Muxtar Respublikasına təbii qazın tədarükünə dair anlaşma memorandumu imzalandı. Söhbət İqdır-Naxçıvan təbii qaz boru xəttinin çəkilməsindən gedir. Azərbaycan Naxçıvan Muxtar Respublikasının enerji təminatını şax haləndirmək, həmçinin daha sərfəli kommersiya şərtləri ilə bu bölgənin qaz təminatına nail olmaq üçün qardaş Türkiyənin təklif etdiyi imkanlardan yararlanmağa qərar verir. Yadınızdadırsa, bu barədə fikri cari ilin 25 fevralında Bakıda işgüzar səfərdə olarkən Azərbaycan prezidenti İlham Əliyevlə keçirdiyi birgə mətbuat konfransında Türkiyənin lideri Rəcəp Təyyib Ərdoğan səsləndirmişdi. O zaman bildirilmişdi ki, iki ölkə Naxçıvanın qaz təminatının yaxşılaşdırılması barədə razılığa gəliblər. Həmin razılığın gerçəkləşməsi isə hökumətlər arası sənədin imzalanması ilə həyata qədəm qoyulur. Bundan sonraki addım hər iki dövlətdə layihənin icrasına cavabdeh olan təsərrüfat subyektləri Botaş və Socar arasında kommersiya sazişinin imzalanması olacaq. Kommersiya sənədi reallaşana qədər isə layihənin müfəssəl texniki əsaslandırılması sənədləri üzərində iş başa çatmalıdır. Bunun əsasında isə borunun tikintisi üzrə tender keçiriləcək. Həmçinin borudan əlavə Türkiyə ilə Naxtəvan arasında qaz ölçmə stansiyası da inşa ediləcək. İlkin nahiyə işləri çərçivəsində bu günə daha hansı detallar bəllidir. Artıq bilinir ki, magistral qaz kəmərinin Türkiyə ərazisində uzunluğu təxminən 85 km olacaq. Onun günlük buraxıcılıq qabiliyyəti orta hesabla təqribən 1.5 milyon kub metr və ya ildə 500 milyon kub metr ətrafındadır. Boru ilə Naxtşivanə Azərbaycan qazı ötürülməlidir. Bu baxımdan Cənub Qaz dəhlizi ilə Gürcüstan üzərindən artıq təkcə Şahdəniz qazı deyil, həmçinin Sofara məxsus qaz həcmləri də ötürüləcək. İqdir Naxtşan qaz kəməri istifadəyə verildikdən sonra bunun reallaşması 1 il çərçivəsində mümkündür. Türkiyə Azərbaycan qazının həm qərb, həm də şərq istiqamətində tranzitçiqisində çıxış edəcək. İmzalanma mərasimi zamanı Türkiyənin Energetika və Təbii Sərvətlər Naziri Fatih Dönmez bəyan edib ki, bu layihə Naxçıvanın iqtisadiyatını canlandıracaq. Çünki onun enerji artan tələbatı ilə bağlı bundan sonrakı dövrdə qarşısında geniş imkanlar açılacaq və həmçinin əlavə edib ki, iqdir Naxçıvan təbii qaz boru xətti Qarabağda əldə edilən qələbənin bir hürriyyət layihəsi olacağı. Öz növbəsində Azərbaycanın Energetika Naziri Pərviz Şahbazov vurğulayıb ki, Azərbaycan və Türkiyə regionda yeni geosiyasi reallıqların və təhlükəsiz inkişaf mühitinin birgə müəllifləridir. Regionun resurslar, kommunikasiya və lojistika potensialının birgə istifadəsinə imkan yaradacaq yeni çoxşahhəli əməkdaşlıq Yalnız Azərbaycan və Türkiyə üçün deyil, bölgə üçün, dünya üçün də faydalı olacaq. Bakı bu məqamda tamaşaçıların diqqətini xüsusilə çəkmək istərdim. Biz Türkiyə ilə yeni infrastrukturun yaradılmasına imza attıq. Bizim Türkiyə ilə ərsiyə gətirdiyimiz enerji infrastruktur layihələrinin 20 illik bir tarixi var. Bundan qazanan sadəcə hasilatçı və istehlakçı ölkələr olmayıb ki, mən bayaq Gürcüstan üzərində əbəs yerə bir xeyli dayanmadım. Gürcüstan bizim üçün dünya bazarlarına açılan bir pəncərə deyil, çoxtaylı qapıdır artıq. Həm neftimiz, həm qazımız, həm dəmir yolumuz, həm də avtomobil yolumuz bu ölkədən keçir. Ona görə də Azərbaycan prezidenti İlham Əliyevin vurğuladığı kimi, bizə dost münasibətlər göstərən ölkələrlə Azərbaycan daim əməkdaşlığa hazır olub. Bu baxımdan bizim layihələrimizin inkişafı qonşu ölkələrin də bundan faydalanması deməkdir. Bu baxımdan da Gürcüstanda son 2-10 illikdə 13 hökumət dəyişsə də, ancaq heç birinin Azərbaycanla olan münasibəti dəyişməyib. Ermənilər istər e, Ermənistanda yaşayanlar olsun, istərsə də kənarda, dünəndən Azərbaycanın Gürcüstanə etdiyi qaz endirimindən söhbət açırlar. Reallıqda bu Azərbaycanın ümumilikdə Gürcüstan bazarına tədarük etdiyi həcmlərin 8.5%-ni əhatə edir. Yəni artıq Ermənlilərin öz səs köynünü azaldıb ətrafına boylanan hissəsi dərk edir ki, müstəqillik qazanandan sonra Ermənistanın itkiləri nə qədər olub. Dalana dirənmiş bir ölkə İrandan kommersiya qazının alınmasına dair ilk danışıqlara bilirsinizmi nə zaman başlayıb? 1992-ci ilin əvvəlindən və İran ona hər dəfə başa salmaq istəyib ki, ucsuz qaz sata bilməz, çünki onun hasil etdiyi qaz Fars Körfəzindən 2000 kilometrə qədər bir məsafəni qət etməlidir. Əvəzində 15 il sonra nəyə razılaşdılar? Swap qaz əməliyyatlarına. Həcmi nə qədər olsa yaxşıdır. Bizim Astaradan Naxçıvana ötürdüyümüz qədər 400 milyon kub metr ətrafında. Çünki imkansızdılar. Əllərində olan yalnız o həcmlərə yetirir. Azərbaycanla kommunikasiyaların açılması və iqtisadi əlaqələrin qurulması gündəmə Ermənistan üzərindən Naxtşivanə birbaşa magistral qaz kəmərinin çəkilməsini gətirə bilər. Bunlar hələ ki perspektiv planlardır. Ancaq dünyada qaz bazarı artıq şanlanır. Qaz qiymətlərini alovlandıran isə təkcə neftin ötən həftədən 50+ dəyərinə minməsi deyil. Burada klimatik faktorlar hazırda önə keçib. Şimal yarımkürəsinin əksər hissəsində sərt qış müşahidə olunur və nəticədə enerji tələbatı artır. Qazın neftdən bir fundamental fərqi var ki, əgər qara qızımın 60-65 faizi nəqliyyat sektorunda istehlak edilirsə, qazın əsas hissəsi elektroenergetika və məişətdə istifadə edilir. Yəni qızınmaq faktorundan qidalanır və hərəkətlə elə bir bağlantısı yoxdur. Əgər oktyabr ayında Avropanın ən iri qaz hublarından biri. Niderlandda qazın 1000 kubmetri 168 dollara təklif edilirdisə, artıq dekabrın 15-də qiymətlər 210 dollara qədər yüksəlmişdir. Gələn il üçün isə boru qaz qiymətlərinin daha da artımı proqnoz edilir. Çünki ilin sonunda neft bazarda artıq illik proqnoz qiymətlərindən 10 dollar bahasına satılır və bu da gələn il enerji daşıyıcılarının qiymətində öz əksini tapacaq. Ümumiyyətlə 2020-ci il qəribə gəldiyi kimi qəribə notlar üzərində də yola düşür. İl sonu COVID-19 pandemiyasının kimi ikinci, kimi də üçüncü dalğasını dəf etməklə məşğuldur. İnsanlara, o cümlədən enerji bazarlarına ümid gətirən hadisə isə nə Milad bayramıdır, nə də yeni il. Əksəriyyət 27 dekabrda Avropa Birliyində başlayacaq koronavirus əleyhinə kütləvi peyvənd əməliyyatını gözləyir. Neçə dəyərlər irəliyə getmək üçün can sağlığı hər şeydən vacibdir. Burada isə mən sizlərlə sağollaşıram. Gələn həftə eyni zamanda, eyni məkanda görüşmək ümidi ilə.